Əl-Hucurat Otaqlar Suresi Mədinədə nazil olmuşdur. 18 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Ya تقدموا بين يدي الله ورسوله لا تقدموا بين يدي الله ورسوله واتقوا الله İnnallaha səmiyun alim. Ey iman gətirənlər! Allahdan və onun peyğəmbərindən qabağa keçməyin. Dini hökmlərdə onlardan eşitməyincə nəzər bildirməyin. Və rəhbərlik və qəzavət işində onlardan qabaq hökm çıxarmayın. Allahdan qorxun ki, Allah eşidən və biləndir. Ya eyyuhəl-ləzina əmənu la tərfa'u əssvətəkum fəvqə səvtin nəbiyy. لا ترفعوا أصواتكم فوق صوت النبي ولا تجهروا له بالقول كجهر بعضكم لبعض ولا تجهروا له بالقول كجهر بعضكم لبعض أن تحبط أعمالكم وأنتم لا تشعرون. Ey iman gətirənlər, söhbət zamanı ədəbə riayət və Peyğəmbərin məqamına hörmət olaraq, səsinizi Peyğəmbərin səsindən artıq qaldırmayın və onunla bir-birinizlə danışdığınız kimi ucadan danışmayın. Məbadə özünüz də bilmədən əməlləriniz, ucadan danışmadığınız təqdirdə savab ola bilən həmin danışığınızın savabı və yaxud digər əməllərinizin də savabı puç olsun. Çünki Peyğəmbəri incitmək, əməllərin mükafatının puç olmasına səbəb olan amillərdəndir. İnnəl-ləzina yəğubbuna əsvətəhum رسول الله أولئك الذين امتحن الله قلوبهم للتقوى لهم مغفرة وأجر عظيم. Həqiqətən Allahın peyğəmbərinin yanında səslərini aşağı salanlar, Allahın qəlblərini pəhrizkarlıq üçün sınadığı və hazırladığı kəslərdir. Onlar üçün bağışlanma və böyük bir mükafat vardır. İnnə
الَّذِينَ يُنَادُونَكَ مِنْ وَرَاءِ الْحُجُرَاتِ أَكْثَرُهُمْ لَا يَعْقِلُونَ Ya Peyğəmbər, səni otaqlarının arxasından çağıranların çoxu, sənin hörmətini saxlamadıqlarını başa düşmürlər. وَلَوْ أَنَّهُمْ صَبَرُوا حَتَّى تَخْرُجَ إِلَيْهِمْ لَكَانَ خَيْرًا لَهُمْ وَاللَّهُ غَفُورٌ رَّحِيمٌ Əgər onlar, sən onlara tərəf çıxana kimi səbr etsəydilər, əlbəttə onlar üçün daha yaxşı olardı. Allah çox bağışlayan və mehribandır. Ya فَتَبَيَّنُوا أَن تُصِيبُوا قَوْمًا بِجَهَالَةٍ فَتَبَيَّنُوا أَن تُصِيبُوا قَوْمًا بِجَهَالَةٍ فَتُصْبِحُوا عَلَى مَا فَعَلْتُمْ نَادِمِينَ Ey iman gətirənlər! Əgər bir fasik sizə xəbər gətirsə, onu araşdırın ki, məbadə bilmədən bir dəstəyə ziyan yetirəsiniz və sonra etdiyinizdən peşman olasınız. وَعْلَمُوا أَنَّ فِيكُمْ رَسُولَ اللَّهِ لَوْ يُطِيعُكُمْ فِي كَثِيرٍ مِّنَ الْأَمْرِ لَعَنِتُّمْ وَلَكِنَّ اللَّهَ حَبَّبَ إِلَيْكُمُ الْإِيمَانَ وَزَيَّنَهُ فِي قُلُوبِكُمْ وَلَكِنَّ اللَّهَ حَبَّبَ إِلَيْكُمُ الْإِيمَانَ وَزَيَّنَهُ فِي قُلُوبِكُمْ وَكَرَّهَ إِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعِصْيَانَ Bilin ki, Allahın peyğəmbəri sizin aranızdadır. Buna görə də, gərək siz onun əmrinə qulaq asaraq tabi olasınız. Əgər işlərin çoxunda o sizə tabi olsa, mütləq çətinliyə düşər və məhv olarsınız. Lakin Allah imanı sizə sevdirdi, onu qəlblərinizdə cilvələndirdi və küfür,
itaətsizlik və günahı nəzərinizdə nifrətə layiq etdi ki, məhvdən nicat tapasınız. Doğru yolu tapmış kəslər belələridir. Fəzlən minəllahi və ni'mə Vallahu alimun hakim. Bu sevgi və nifrət Allah tərəfindən lütf və nemətdir. Allah bilən və hikmət sahibidir. Litu'minu billahi və rasulihi və tu'azziruhu və tuqiruhu və tusabbihuhu bukratan və asila. Əgər möminlərdən iki dəstə bir-biri ilə vuruşsa, onların arasını düzəldin. Əgər onlardan biri digərinə təcavüz etsə, Allahın əmrinə qaydana kimi həmin təcavüzkar dəstə ilə vuruşun. Beləliklə, əgər qayıtsa, onların aralarında ədalətlə sülh bərqərar edin. Həmişə ədalətli olun ki, Allah ədalətliləri sevir. وَاتَّقُوا اللَّهَ لَعَلَّكُمْ تُرْحَمُونَ Həqiqətən, bütün möminlər bir-birləri ilə qardaşdılar. Buna görə də, bütün ixtilaflarda qardaşınız olan iki şəxs və ya iki dəstənin arasını düzəldin. Allahdan qorxun, bəlkə rəhm olundunuz. Yə وَمَنْ لَمْ يَتُبْ فَأُولَٰئِكَ هُمُ الظَّالِمُونَ Ey iman gətirənlər! Heç vaxt siz kişilərdən bir dəstə, digər bir dəstəni lağa qoymasın. Lağa qoyulan həmin dəstə onlardan yaxşı ola bilər. Qadınlar da başqa qadınları lağa qoymasınlar. Ola bilər ki, həmin dəstə onlardan yaxşı olsun. Bir-birinizdə eyb axtarmayın və bir-birinizi çirkin ləqəblərlə çağırmayın. Mömini imandan sonra fisq, günahkar adı ilə xatırlamaq pis ad qoymadır
Kim tövbə etməsə, məhz onlar da zalimlər. Ya أيحب أحدكم أن يأكل لحم أخيه ميتا فكرهتموه واتقوا الله إن الله Ey iman gətirənlər, gümanlardan çox çəkinin. Çünki həqiqətə zidd gümanların bəzisinin arxasınca getmək günahdır. Və həmin bəzilərin hansı gümanlar olması məlum olmadığı üçün onların hamısından çəkinmək lazımdır. Həmçinin başqalarının eyb və sirlərini arayıb axtarmayın və bir-birinizin qeybətini etməyin. Məyər sizin biriniz öz ölmüş qardaşının ətini yemək istəyər, şübhəsiz ondan iyrənərsiniz. Allahdan qorxun ki, Allah çox nəzər yetirən, tövbə qəbul edən və mehribandır. خلقناكم من ذكر وأنثى وجعلناكم شعوبا وقبائل لتعارفوا إن أكرمكم عند الله أتقاكم إن الله عليم خبير Ey insanlar, şübhəsiz biz sizin hamınızı bir kişi və qadından Adəm ilə Həvvadan yaratdıq və ya sizin hər birinizi bir ata və anadan yaratdıq və sizi bir-birinizi tanıyasınız deyə böyük və kiçik qəbilələr etdik. Odur ki, sizin aranızda irqi üstünlük yoxdur. Həqiqətən sizin Allah yanında ən hörmətliniz sizin ən pəhrizkarınızdır. Həqiqətən Allah çox bilən və xəbərdardır. Qalətil ə'rabu əmənna Qul ləm tü'minu və ləkin qulu أسلمنا ولما يدخل الإيمان في قلوبكم وإن تطيعوا الله ورسوله لا يلتكم من أعمالكم شيئا إن الله غفور
rahim. Bədəvilər dedilər, biz səmimi qəlbdən iman gətirdik. Ya Peyğəmbər, onlara de, iman gətirməmisiniz. Lakin zahirdə kəlmə-i şəhadəti deməklə İslamı qəbul etdik deyin. Çünki iman hələ sizin qəlblərinizə daxil olmayıb. Əgər əmrlərində Allaha və rəhbərlik göstərişlərində onun Peyğəmbərinə itaət etsəniz, Allah sizin əməllərinizdən heç nəyi əskiltməz. Çünki Allah çox bağışlayan və mehribandır. إنما المؤمنون الذين آمنوا بالله ورسوله ثم لم يرتابوا وجاهدوا بأموالهم وأنفسهم في سبيل الله أولئك هم الصادقون. Möminlər yalnız Allah'a və onun peyğəmbərinə iman gətirmiş, sonra öz imanında əsla şək şübhə etməyib, mal və canları ilə Allah yolunda cihad etmiş kəslərdir. Etiqad, söz və əməldə doğruçu olan onlardır. قُلْ أَتُعَلِّمُونَ اللَّهَ بِدِينِكُمْ وَاللَّهُ يَعْلَمُ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ وَاللَّهُ بِكُلِّ شَيْءٍ عَلِيمٌ. De, Allah göylərdə olanları və yerdə olanları bildiyi halda, siz Allaha öz din və batini əqidələrinizdən xəbər verirsiniz. Allah hər şeyi bilir. Yəmunnunə aləykə ən əsləmu qul lə təmunnu عَلَيَّ إِسْلَامَكُمْ قُلْ لَا تَمُنُّوا عَلَيَّ إِسْلَامَكُمْ بَلِ اللَّهُ يَمُنُّ عَلَيْكُمْ أَنْ هَدَاكُمْ لِلْإِيمَانِ كنتم صادقين. Onlar İslamı qəbul etdiklərinə görə sənə minnət qoyurlar. De, İslamınızı mənə minnət qoymayın. Əksinə, əgər İslam iddiasında doğruçusunuzsa, sizi imana hidayət etdiyi üçün boynunuzda haqqı olan Allahdır. إِنَّ اللَّهَ يَعْلَمُ غَيْبَ السَّمَاوَاتِ وَالْأَرْضِ وَاللَّهُ بَصِيرٌ بِمَا تَعْمَلُونَ. Şübhəsiz Allah göylərin və yerin qeybini, göylərdə və yerdə bütün şuur sahiblərinin düşüncə və hiss çərçivəsindən xaric olan sirləri bilir. Allah etdiklərinizi görür.